Novruz bayramı münasibəti ilə Gənclər və İdman Nazirliyi Belaqan rayonunda Müdafiə Nazirliyinin N sayılı hərbi hissəsində əskərlərə görüş keçirdi. Tədbirin rəsmi hissəsinə çıxış edənlər əskərləri Novruz bayramı münasibəti ilə təbrik etdilər, çətin və şərəfli xidmətdə onlara uğurlar arzu etdilər. Yəni onların qarşısında tövsiyələrimizi dedik, hərbçilərlə söhbətlər aparıldı, eyni zamanda geniş konsert proqramı verildi. Təbii ki, biz də elə sevindik ki, hərbçilərimizin həm də bayram münasibəti ilə, həm də ümumiyyətcə psixoloji durumu yüksəkdir. Hərbi xidmətdə fərqlənən bir qrup əskər və zabit heyəti fəxri fərman və hədiyələrlə təltif olundu. Daha sonra isə bayram tonqalı alovlandı. Novruzun əsas personajları, Kösa və Keçəlinin zarafatları, Ozanların atası Dədə Qorquda həsr olunan səhnəci tədbiri daha da rəngləndirdi. Azərbaycan xalqını bu qarşıdan gələn Novruz bayramı münasibəti ilə səmimi qətlən təbrik edirəm. Arzu edirəm ki, inşallah gələn bu vaxtı işğal altında olan torpaqlarımızı işğaldan azad edərik və bu bayramımızı da orada qeyd edərik. Buradan valideynlərimi bu bayram münasibətlə təbrik edirəm, bütün valideynləri təbrik edirəm. Zabitlərimizi burada da bizim üçün Novruz bayramı abavası yaşatdıqları üçün onlara səmimi qəlbdən çox sağ ol deyirəm və onlara həyat yollarını uğurlar arzulayıram. Təbrik kimi çatdırıram öz valideynimə, anama. Necə belə bayramlar açsın, təbrik edirəm onu səmimi qəlbdən. Tonqal ətrafında davam edən tədbirin bədii hissəsi gənc müğənnilərin şən ifaları ilə davam etdi. Biz də qürur mənbəyimiz olan hərbi qulluqçularımızı Novruz bayramı münasibətlə təbrik edir, onların xidmətlərində uğurlar arzu edirik. Bayramınız mübarək!